Azərbaycan Dəmir Yolları Mühafizə Departamentinin biləcəri yükləri və obyektlərin mühafizə komandasının atıcısı Hüseyin Vəliyev işində haqsızlıqlara uğradığını bildirir. O iddia edir ki, iş məsuliyyətindən azad edilmək üçün müəyyən məbləğdə pul verən şəxslər var. Pul verə bilməyən şəxslər işlərin bütün məsuliyyətini öz üzərinə götürmək məcburiyyətində qalır. Bu azmış kimi sözü gedən məbləği verə bilmədikləri üçün daha çox işə cəlb edirlər. Deyir ki, son dəfə buna etirazını bildirəndə də Qaravul rəisi ilə arasında mübahisə yaranıb. Hüseyin Vəliyevin sözlərinə görə Qaravul rəisi onun şəxsini təhqir etdiyini iddia edərək müsahibimizi şikayət edib. Müsahibimiz isə bu ittihamla razılaşmır. Təfərrüatlar video reportajda. Azərbaycan Dəmir Yolları Mühafizə Departamenti biləcəri yüklərin və obyektlərin mühafizə komandasının atıcısı Vəliyev Hüseyn Bayramoğlu. Şikayətim ondan ibarətdir ki, mənə şəratıblar, mənə işdən çıxarılması üçün əllərindən gələni eləyirlər. Bundan əlavə məni qatara getmədiyim üçün şərləyiblər. Qatara da getməməyimin səbəbi ondan ibarətdir ki, maddi durumun yaxşı olmamasıdır və səhərə yaxın saat 6-ya qalmış, 6-ya qalmışa kimi xidmət aparmışam. 6-ya qalmış məni Qarol rəisin köməkçisi idarəyə çağırıb ki, qatar var, ona apar. Mən də qatar aparmaqdan imtina edəmişəm ki, mənim maddi durumum yaxşı deyil, səhhətim yaxşı deyil. Buna baxmayaraq mənə şərləyərək raport yazıb ki, mən Qarol rəisin köməkçisini təhqir eləmişəm. Kim çağırıb sizi? Qarol rəisin köməkçisi. Adı? Ceyhun. Adı Ceyhundur, familiyasını bilmirəm. Və mən də bunu inkar edirəm. Bununla bağlı indi məhkəməyə də müraciət edəcəm. Bundan əlavə həmin günü işçilər məsəl üçün pul verib işdən azad olurlar. Amma günləri yazılır. Və bütün məsuliyyəti parkda qalan bir nəfər, iki nəfər, yəni onların üstünə düşür. Bütün məsuliyyət onların üstünə düşür. Onlar necə deyərlər, əziyyət çəkirlər. Hər ay aylıq 20 manat. Qeyri-qanuni? Bəli, bəli, qeyri-qanuni. Komanda rəisinə çatır. Maaşınız nə qədər durur? Bizim maaşımız 350, əvvəl 300 manat idi, indi 350 manatdır. Verməyəndə də adamı incidirlər. Mədəni surətdə işlə, yəni yüklüyürlər onu, incidirlər. Hər kəs yəni, şikayət eləyir, amma qorxurlar, çəkinirlər. Etirazı var hamının, amma hər kəs qorxur, çəkinir. Ayın 8 günü işləyirik. Demək 24 saat adı ilə evdən çıxırıq, 21 saat yazılır. Onun 1 saatini yeməyə çıxırlar, 2 saatini yatmağa çıxırlar. Hər ayda əksi saatimiz gəlir. İşləyirəm. Prosto sadəcə olaraq haqsızlıq şər atırlar mənə. Mənə işdən çıxarılmanın üçün... Nə zamandan bu problemi? Keçən aydan başlayıb. Amma o qeyri-qanuni aylıq söhbəti, nə bilim, digər şeylər çoxdandan var. Həmkarlar ittifaqı var mı sizdə? Bəli, var. Müraciət eləmişsən? Xeyr, müraciət eləməmişəm. Heç kəsə müraciət eləməmişəm. Komanda rəisinə və keçən dünənləri yox, çırağa günü İsməndə idim dünənləri. Komanda rəisinin otağına girdim ki, bəs rəis mənə niyə şiddətli töhmət vermişsiniz? Mən keçən il apardığım xidməti qiymətləndirmirsiniz, amma şiddətli töhmət verirsiniz. Keçən il oğru tutdum, 10 nəfərin içində tək girib oğru tutdum. Amma heç bir nəticə olmadı. Deyir, mənə qadir etsən kimsən ki, məndən nəsə tələb eləyəsən? Komanda rəisi mən sənin işçiləm, necə yəni mən kiməm? Sən mənim işçi kimi qəbul eləmirsən. Çoxdur burada, yəni necə deyirlər, narazılıq var, hamı da var. Şimdi Qarabağ müharibəsinin iştirakçısıyam, amma burada heç birinə Qarabağ veteranlarına, Qarabağ iştirakçısına heç birinə hörmət qoyulmur. Yəni burada nə deyim var? İkinci Qarabağ savaşına elə rəislər var ki, sağ olsun, hörmətlə yanaşır, hörmət qoyurlar. Amma elələr də var ki, nə Qarabağ qayısı, nə falan kəs, elə verməlisən. Nə maşallah ki, mən nə də kiməsə nəsə verəm. Özləri raport yazıblar, özləri də inkar edirlər. Qalxıb yuxarıda deyir ki, təhqiqatçıya. Yuxarıda razbor keçirildi, iclas keçirildi. Qayıt deyir ki, mənə heç kəs təhqir eləmir, mən təhqir eləmir. Mən təhqir eləməyib deyirsən, sən niyə raport yazmışsan? Niyə mənim adıma ləkə gətirirsən? Niyə mənə şiddət töhmət verilməlidir? Mühafizə komandasının rəisi Marif Qasımov isə Hüseyin Vəliyevin Qaravul rəisini təhqir etdiyini və buna dair şahidlər də olduğunu bildirir. Rəhbərliklər, yəni komanda rəisi, Qaravul rəisi onu qatara göndərərkən imtina edib xidmətə çıxmaqdan. Buna görə də mübahisə yaranıbdır, təhqir edib Qaravul rəisini nəticə itibarilə sənədləşdirilib, verilib yuxarıda araşdırma aparılıb. Və töhmət verilibdir. Ona da qərar rəisin köməkçisi. Sakit ol. Sakit ol. Sakit ol. Sən özün elə burada özün göstər. Deyir ki, mənim aldığım maaşla məni geri çağırıblar. Mən də taksiyə pul tapmamışam gəlməyə. Yalan söz. O bir dəfə deyil, bir neçə dəfə belə hallar olubdur. O adam istifadə eləyir. O vətən müharibəsi iştirakçısı olduğuna görə onun adından istifadə eləyir.
Ve orada defalarla da kayda kalmış. Ben özüm komandanın rəisiyəm, ben özüm de Qarabağ müharibəsinin veteranıyam. O 44 gün xidmət edeyim, ben 9 il xidmət eləmişəm. Ay, siz təhsil eləmək nömrəli, elinizdə fakt var mı bunlar? Fakt ne deyilsin, xanım, şahit var, qarar rəisi, köməkçi, onun digər atıcı, hamısı bundan atlaşdırılıbdır, sənədləşdirilib, təqdim olunubdur rəhbəriyə. Onu mən töhmət verməmişəm, onu sənədləri araşdırıb, vermişim yuxarı, yuxarıda da araşdırıblar. Görürler günah nedir? Şöbə rəisi özü gəlir. Şöbə rəisi də gələcəkdir, nə lazımdırsa. Yarım saatdə gəlir.